Bugün Ezgonaklar Milli Kurtuluş Günü'dü. 15 İyun halkımız için sadece tek gün değil. Bu büyük içtimai, siyasi, ehemmiyete malik olan bir gündü. Devletimiz müstakilliğimiz için esin kurtuluş tarihidir. Bu tarixi yaradan isə qüdrətli Azərbaycanın möhkəmlənməsində, inkişafında müstəqil xidmətləri olan dəyərli insan, ümummilli lider Heydər Əliyevdir. Düz 26 il öncə bilirsiniz ki, Azərbaycanda hərc məcli, xaos başalıb gedirdi və bütün insanların ümidi kəsilən bir anda bizim ümumi liderimiz Heydər Əliyev dayaqsız insanlara dəstəklə Azərbaycana gəldi və 15 iyun bizim qurtuluş günümüz oldu. Və onun siyasətini davam etdirən bizim Ali Başkomandanımız İlham Əliyevə dərin təşəkkürümüzü bildiririk. Və istəyirəm, əziz dostlar, dövlətimizin şərəfinə bir gürültülü alqış gəlsin. Və bu gözəl konsert proqramımıza start veririk. Bugün biri-birindən dəyərli ulduz qonaqlarımız burada çıxış edəcək. Eyni arzu tək diləkli Azərbaycan ana vətən, səni gidilər oylağısan, sən nə bilər ünvanısan, Koroğlular dastanısan. Azərbaycan ana vətən, səni gidilər oylağısan, sən nə bilər ünvanısan, Koroğlular dastanısan. Saya gəlməz hünərin var, Bakı Ceyhan kəmərin var, bizdən kimi ərlərin var yurdumuzun. Dayalısan, dayalısan. Saya gəlməz hünərin var, Bakı Ceyhan kəmərin var, Heydər kibərlərin var yurdumuzun.
Təşəkkürlər, çox sağ olun. Встречу им в детские сказки на синих ладонях несет корабли. Sevdiğini, sev vətəni, sev cihanı, insanları yaxşı öyrə, yaxşı tanı. Azərbaycan! Başa çatdı. İnşallah qoy hər zaman Azərbaycan xalqının günü belə gözəl. Bir avan keçsin. Sağ olun, salamat qalın. Gələn konsert proqramlarında görüşmək ümidi ilə.